Hamiləsən. 10 ildən sonra. Ağlayırlar. Mən Sevincindən niyə də ağlamasın ki? Gülən görmək istəyirəm. Minnətdaram. 10 ildən sonra. Allah mübarək versin. Çox narahat idi bu oğlan. Yaxşısanmı? Əsas məsələ odur ki, 4 dəfə başqa yerdə yoxlamışdınız, başqa yerlərdə. Bizim ilk cəhdimizdir və nəticəmiz Bizdə ilk. gözəl, yaxşı. Sən nə qədər şəkil Və istəməz. ən probleminiz sizin embrion inkişaf etməməsi idi. Embrion inkişaf etməməsi böyük bir problemdir. Burada deməli çox yaxşı bir sonsuzluq xidməti veririk, yəni sonsuzluq müalicəsi edirik. O da buradakı nəticədir. Bizim o nəticə ilə danışırıq əlbəttə. Allah mübarək eləsin inşallah. Amma həyəcanlanma. Ömrümün sonuna qədər sizə minnətdaram doktor. Çox sağ olun. Həyəcanlanma çox hər şeydən. Yaxşı. Təcrübəniz var olsun. Əlimizdən nə gəlirik? Görsən çox çətinliklə işləyirik. İş yoğunluğundan gedir söhbət. Siz də bizə duanızı əksik eləməyin. Yaxşımı? Allah sizi var. Xeyirli olsun inşallah. Xeyirli olsun. Sağ olun. Minnətdaram ömrümün sonuna qədər. Göydə Allah, yerdə siz. Var olasın, Çox sağ sağ olun.